Növbəti gənc xanəndə Vüsal Qasımovdur. Sizin alqışlarınızla Bayatı İsfahan təsnifi ifa edəcək. Ah!
çatqılıq yaşları çatdır sona eşkin həcciyə. Sənə qurbandı bu can, kəs mən qurma yeri. Vüsal Qasımov ifasını təqdim etdi və əlbəttə ki, onun ifasını müsiflərimiz qiymətləndiriləcək. Teyyub əlim, buyurun. Bəli, Vüsal bugün Bayçıraz muğamının Bayt-İsfahan şöbəsindən başladı və pis də başlamadı. Təsnifi də gözəl oxudu və Zil Bayçırazı xüsusi şövqlə oxudu. Bir dənə sadəcə Xabərana düşəndə balaca tara qulaq asmadın, eb yoxdur, sonra düzəltdin, Xabəranı da gözəl oxudun. Hər şey ümumiyyətlə, yəni, pis bitmədi sənin üçün. Təbrik edirəm, sən bugün gözəl ifa elədin. Ümumiyyətlə, Vüsal bizim yaxşı ifaçılardan sayılır. Ona görə mən bugün Vüsala 10 verirəm. Təşəkkür edirik. Məsum əlim, buyurun. Vüsal həqiqətən çox gəncdir və çox çalışır öz üzərində. Mən də hər zaman onu yaxşı qiymət vermişəm, əlbəttə ki. Bugünlər biraz görsənir ki, səsində bir balaca problem vardı. Müəyyən yerlərdə də o səsi pərdəyə girmədi və o biraz əziyyət çəkirdi, əlbəttə. Amma çox çalışır. Mən düşünürəm ki, o daha yaxşı oxuyacaq. 9 bal. Təşəkkür edirik. Sərdar müəllim, buyurun. Çox qəribədir ki, bugün Daşqın Kürçaylıda olan əlamətləri mən Vüsalda da görürəm. Bir tələskənlik və muğamın bir neçə güşəsini bir neçə dəqiqədə oxumaq. Muğam müsabiqəsində bu cür ixtisarları eləmək necə cəsarət edirsiniz siz? Bilirsiniz, özümüzdən bir kompozisiya yaradırsınızsa, bunun üstündə ya geri çox hazırlaşasınız ki, təqdim eləyəndə ilk növbədə bizi, yenə təkrar eləyirəm özüm-özümü, bədiliyi ilə inandırsın bizi. Yoxsa elə bildiyin sən vələ bir il bundan qabaq da bu bayət sifahını oxuyacaqdın, 5 ildən sonra da oxuyacaqsan. Ancaq bu müsabiqənin buna nə dəxli var? Sən müsabiqəyə tamam bir başqa material gətirməlisən. Həyəcanlı, sən hərəkətli, sən elə hərəkətlər eləyirsən, o janqlorluğa oxşayır, bunu yol verilməzdir. Sonra, elə bunların bəlkə nəticəsi idi ki, bir neçə yerdə səsin də qaçırdı xaricliyini, tarım pərdəsi ilə düz gəlmədi səsin bir ara. Bütün bunları sən yaxşı olardı ki, əvvəldən özvü nəzarətə alıydın ki, belə şeylərə yol verməyəydin. Doğrudan da biz sənə həmişə yüksək qiymətləndirmişik. Amma görünür ki, siz özünüz özünüzə qiymət vermirsiniz və özünüz bizim də sizə qiymətləndirimizə qiymət vermişsiniz. Ona görə sənin bugün qiyməti 9 olacaq. Təşəkkür edirik, Sərdar müəllim. Səkinə xanım, buyurun.
Bəli, bugünkü çıxışın, Vüsal. Vüsal, nə oldu sənə, ay Vüsal? Yəni, hər zaman Vüsal çalışıb ki, repertuarında bir çox muğamlara müraciət eləyib və çətin muğamlar olub. Amma o belə cəsarəti ilə, belə cəldi ilə, belə deyək də, Allah tələs oxumağı ilə o istəyib ki, çatdırsın və vəziyyətdən özünü çıxartsın. Amma bugün biraz onlara fikir ver, Vüsal. Yəni, sən doğrudan yaxşı ifaçısan, bilirsən ki, mən hər zaman sənə yüksək bal vermişəm. Bugünkü oxumağın, yəni, olmaz, muğamları tələsə-tələsə. Yəni, onların deyanmaları var, nəfəsləri var, xırdalıqlar var, boğazlar var. Hansı ki, valla illərlə, bəlkə də, bilirsən, heç muğamla məşğul olmayan bizim elə ki, bu hələ bizim bugünkü bu zalımızda əyləşənlər, görün, nə qədər onlar muğamı hiss edir və sizi necə alqışlayırlar. Hər kəlməvizi, bəlkə də heç, necə deyərlər, o... Layiq deyir sizə o, amma alqışlayırlar ki, siz ürəkli oxuyasınız, həvəslə oxuyasınız. Bilirsiniz, bax, bunu dəyərləndirin ki, bugün gör necə siz belə gözəl tamaşaçı qarşısında çıxış edirsiniz. Ona görə də mən də sənə bugün 9 bal verirəm ki, sən yenə də qaydasan əvvəlki o yüksək ballar, onluqları yenə də qazanasan. 9 bal. Təşəkkür edirik, Mələk xanım, buyurun. Yerli yerində, yəni, iradlar bilindi, təkrar etməyə ehtiyac yoxdur. Mən onu demək istəyirəm ki, təbii, Bayat İsfahanı elə oxudun, Zil Bayat Şirazını eyni ruhda oxudun, eyni xarakterdə oxudun. Hansı ki, sən Bayat Şirazın öz ruhunu verməliydin. Yəni, bugün təbii ki, sənin qiymətin 9-dur. Təşəkkür edirik. Nəzakət xanım, buyurun. Vüsal, keçən dəfəkindən bu günlərinə tələsmirdin, amma biraz detonların var idi. Təbriz o qədər gözəl çaldı ki, orada qoy qutarsın o. Sonra, bax, o tələskənliyin orada da bilindi ki, qutarsın, sonra xavərəni tutardın da. Bu günlərinə, bilmirəm, təbin gəlmişdi, nədirsə gözləmədin. Qoy çalsın, qutarsın, sonra xavərənə oxuyardın. 9 bal. Təşəkkür edirik. Fərqənə xanım, buyurun. Əlbəttə, dəyərli müsiflərin fikirləri Vüsal üçün bir dərsdir, məktəbdir. Mənə görə bu tələskənliyin bir nəticəsi var ki, bir səbəbi var ki, eşqdir. İstəyir ki, cuşa gətirsin tamaşaçıları və əlbəttə burada... qalib olmaq düşüncəsi də var və bu da bir az Vüsalda həvəs oyadır. Mən bu manevrları çox sevirəm. Çünki o dəfi ilə, qavalı ilə, hərəkətlərlə bildirir ki, mən oxuyuram, bildirir ki, mən çalışıram, bildirir ki, mən varam. Ona görə mənim fikrimdə 10 bal. Təşəkkür edirik. İlqar müəllim, buyurun. Sənin, bir də Fərqanə xanımın sözünə davam edeyim. Fərqanə xanım dedi, onu... Eşqdir o cür tələsdirən. Vüsalın adı Vüsaldır da. Vüsal da məlum məsələdir ki, aşiqin məşuqa qovuşmaqdır. Yəqin Vüsala çatmaq üçün tələsir. Ona görə zatında bir tələskənliyi var. Bəli, o ki, qaldı oxuduğun şeirə mən qeyd eləmək istəyirəm. Bir maraqlı bir məqam var. Bu bizim gözəl şairimiz, müasir əruz şairimiz Hacı Arif Buzonalının qəzəlidir. Sənə təslim elədim nəfsimi iman yerinə. Sənin eşqindir, vücudumda axır qan yerinə. Gözəl sözlərdir. Qədəmin dəydiyi torpağı yığıb saxlamışam, çəkinəm nuru gedən gözlərə dərman yerinə. Yəni, sən də onu çox gözəl çatdırdın, təşəkkür edirəm sənə. Amma burada bir incə məqam var, onu mən ümumiyyətlə həm sənə, həm gələcək üçün digər gənc xanəndələrə tövsiyə edirəm. Bizim muğamların əsas 3 xarakterli bölmələri vardır. Mayələrdir, orta şöbələrdir, bir də zillərdir. Çox qəribədir ki, bizim əruz şeirləri də eynən o cür 3 xarakterlidir. Bir qisim şeirlərimiz inilti, dərd, kədər, əzab motivləridir ki, yandı canım, hicrilə, ya nə bilim tutalım, ah elədiyim, qönçəyi xəndanın üçündür. Yəni, bu cür şeylər ki, bu ah, fəryad, aşiqin belə deyə də hicran içində, əzab içində çəkdiyi hisslərin təsviridir. Bunlar daha çox maye şöbələrə oturur.
terennüm şehirleri var, düşündürücü şehirler var ki, bunlar daha çok orta şöbelere oturur. Bir de təntənə, mübarizə, döyüş əzimli şehirler var ki, bunlar da zil şöbelerde çok yaşayan, yani karakteri tamamlayır. Ve bazen ne baş verir? Bilmeyen, yani sözə əhəmiyyət vermeyen xanende, tutalım o mübarizə əzimli şehri getirir, tutalım Bayat Şirazın mayesinde oxuyur. Ya Zabulda, ya ne bileyim indi şurada. Yani o sözlerle o şöbənin karakteri uygun gelmir. Veyahut da o iniltili, tutalım çok belə, necə deyim, məzlumana bir hisslərlə olan beytləri gətirir, tam zil şöbələrdə oxuyur, yenə də xarakter qarışır. Mənim burada çox xoşuma gəldi ki, sən o Arif Buzoğlu'nun o qəzəlinin xarakteri ki var ki, bu nə inildəməkdir, nə o belə deyim, dərdi, kədər əlindən zara gəlməkdir, nalə fəryatdır, nə də eyni zamanda mübarizədir. Burada bir aşiqin halından fəxr hissi var. Sanki aşiq özünün fədakarlığından, özünün canını sevgilisinə qurban eləməklə fəxr eləyir. İnildəmir, zarımır, necə deyim belə, ahı fəryad eləmir və bu xarakterdə daha çox oturur orta şöbələrə. Yəni tutalım və onun yerini sən gözəl tapmışdın, yəni bayatı İsfahana otuzdurmuşdun. Yəni bu qəzəl tutalım mayəsində bəlkə də o cür səslənməzdi. Və yaxud başqa, məhz Bayat-ı İsfahan qəzəli idi, təşəkkür edirəm sənə sözə münasibətə görə. Amma yenə də qüsurlarım var idi, o qüsurları aradan qaldırsan, inşallah gələcəkdə mən də sənə 10 verəcəyəm, amma bu dəfə 9 verirəm. Təşəkkür edirik İlqar müəllim. Vüsal Qasımov bugünkü ifasına görə Münsiflər Heyəti üzvləri tərəfindən ümumilikdə 74 balla qiymətləndirildi. Sizi təbrik edirik, gözləmə otağına yola salırıq.